Salam gözəl bacılarım, necəsiniz? Hər birinizi yeni bloqumda xoş gördüm. Bu gün belə yenə biz İdirdəyik, mağazaları gəzirəm. İstədim ki, sizlerle də paylaşım. Bacılar üçün də maraqlıdır. Belə toy, nişan geyimləri satan mağazaya gəlmişdik. Oradan biraz seçiliş elədim. Sonra belə gün ortada günortaya az qalır, 12 falandır saat. Sonra da uşaqlar belə çiy köftə istədilər. Dedim ki, elə onlara çiy köftə alım. Burda da çəkim paylaşım sizlərlə. Mən yemirəm. Heç oldum ola hasta sevməmişəm. Amma uşaqlar üçün alıram. Belə sonra başlayırıq idirin. Gəzməli yerləri necəcəm. Sizlərlə çəkib paylaşım mağazalarını falan qızıl dükanlarına gedəcəyik. Qızlar bilirəm ki, hər kəsin sevdiyi bir yerlərdir belə seçib paylaşmaq istədim. Onlar da insanın gözü həm gözü açılır, həm gönlü açılır belə izlədikcə qızulları falan. Bir də qızlar səsi sonradan əklədiyim üçün balkonda yazıram. Evdə məşallah 4 uşaq var. Səsindən səs yazmaq olmur. Balkonda yazdığım üçün də belə kənər səslər Maşınların falan səsi gələ bilər. İndidən onlar üçün də üzr istəyirəm hər birinizdən. Bir az gəzdik, hava çox isti idi. Sonra dondurma aldıq. Belə dondurmaımızı da dedik ki, yeyək. Sonra yenə gəzməyimizə davam eləyəy. Belə qızlar dondurmamızı yedişdən sonra Defaqtoya gəldim. Defaqtoda uşaq geyimlərinə baxıram. Qızım üçün geyimlər almışam, qalıb oğlum istədim onların da. Çəkin paylaşım sizlər üçün belə şalvarlar var. Hər birinin qiymətini bacılar var idi məndən istəmişdi. Belə mağazalara gəldiyimdə qiymətini üzərində olduğu üçün geyim mağazalarında paylaşmaq yəni olur. Amma belə Gabgazaq mağazasında qiymətlər üzərində olmur. Ona görə də hər bir şeyi soruşmaqda yəni mümkün olmur. Büycisində soruşa bilirsən, amma Belə hər bir şeyi soruşmaq mümkün olmur. Belə qızlar qiymətlərini göstərirəm. Bir də qeyd etdim ki, Türklərin 100 TL-si bizim 10 manatımızdır. Artıq özünüz də Azərbaycan puluna çevirə bilərsiniz. Nə qədər eləyir. Belə şort dəsləridir, şortlan, futbolkaların qiymətləridir. Qızlar belə 100 üstüydü hər biri, 120, 170 belə. Yəni burada qiymətlərini göstərirəm sizlərə daha aydın şəkildə 129 TL idi bu da. Yəni bizim pula çevirdik də hərza 11 falan belə manat edir, bəlkə də daha çox, bəlkə daha az, dəqiq hesablamadım. Amma belə başqa mağazalara getdiyimizdə də artıq buradan gəlib alverənlər Azərbaycanlılar çox olduğu üçün belə orada da deyirlər bizim manatda həmin çevirmək mümkün olur. Burda da sadəcə futbolkalar idi. 69 TL idi. Heç 10 manat da etmir. Həm də keyfiyyətli olurlar buraların geyimləri. Bildiyiniz kimi Türk geyimləri daha keyfiyyətli olur. Yəni almağa dəyər. Eyni pul olsa belə Azərbaycandan gətci eyni pul olmurlar, amma eyni qiymətə də olsa yenə də mən burdan almağı daha yəni daha çox istəyirəm, çünki buranın malları istifadə etdiyimiz üçün daha keyfiyyətli olur. Bilirik onun üçün də. Belə oğlum üçün almağa gəlmişəm, amma oğlum yanımda yoxdur, evdədir onlar. Ona görə də belə qiymətlərlə maraqlandım, baxdım, ölçülərinə baxdım. Seçimlərimi də etdim. İnşallah gəlib oğluma alacağam burdan, alacağam bir şeylər var. Elsevakdən də aldığım nəbül spartevinə aldı, nə bilim, sonra futbolka, şortiq, kofta, demək olar ki, ki, bundan daha baha idi qiymətləri, amma oradan almışdım artıq mən alış-veriş mərkəzinə getmişdik, oradan almışdım. Burda da qiymətlərə nəzər gəzdirdim. Yəni qəşəngdir. Bizim pula çevirdiyimizdə dediyim kimi, heç də baha olmurlar. Yəni yaxşıdılar. belə şortlardır. Burda sadə şortlar. Onlardan da almışam oğlum üçün. Demək olar ki, biz Azərbaycanda yəni çox geyim almırıq. Əsasən Türkiyədən aldığımız geyimlər idi. Təşdə bir belə alırıq lazım olduqca, amma əsasən yəni, Türkiyədən alıb gətirdiyim geyimlər idi. Qeyinirdi. Burada isə gəlmişkən yenə təzədən aldım. Uşağ, qız və qızım üçün də, oğlum üçün də məktəb geyimləri nə qədər, yəni hər şey burdan almağa çalışacağam ki burdan alım ayaqqablarını falan da, at paltarlarını, ayaqqablarını, nə bilinməx dəb üçün nələr lazımsa qızıma atə alacam. Yəni almağa çalışacağam burdan çünki keyfiyyətlidir, aldığımda heç bir şey itirmirəm. Yəni 1 ildən çox da geyinirlər. Artıq 3 il idi biz Azərbaycana gəlmişdik. 3-cü ilə keçib Yəni İstanbuldan gəldiyimiz Azərbaycana hələ də mən İstanbuldan aldığım geyimləri geyirdim. Özüm üçün də burdan aldım. Yəni birdə getdi onlar məni 1 il, yəni 2 il falan tam görəcəklər. Belə qızlar ola ilə bölməyə keçdim indi. Bunu da sizlər üçün çəkirəm. Əslində mən qızım üçün dediyim kimi almışam artıq. Burda çəkirəm ki, qızlar görün necədir, qiymətlər. Yəni çox gözəldir burada olmaması bu oyun. Qiymətləri ilə Bozmov bazarında olan qiymətlərlə buradakı, yəni de-faktda da əsasən ki, qiymətləri eynidir, keyfiyyətlər də qat-qat üstündür demək olar. Əgər imkan varsa gələ bilmək, yəni imkanınız varsa, təbii ki, burdan gəlib alış-veriş etmək daha yəni məsləhətlidir. keçmişək kişilər üçün olan yerə. Burada da 300 TL üstü dü shortlar. Onları da çəkirəm, paylaşıram. Üstə burada gördüyünüz kimi çatan sarışqalar var idi. Bunlar şalvarlardır. Yəni bunlar da yeni, yaxşı idi qiymətləri, 169-a falan. Burdan aldıqlarımı da kasadan keçirirəm, qızlar. Belə sonra burdan ayrılaraq inşallah Gedəc Qavqaz mağazasına gedəcəyik. Təbii ki, mənim bacılarımın ən sevdiyi, ən görmək istədiyi yerlər. Belə. Detaylı şəkildə bundan çəkirəm. Dədim kimi qızlar Qavqaz mağazasında qiymətlər üstündə yazılmır. Ona görə də bacılar mənə soruşmuşdu. Belə mən də deyə bilmirəm, amma təxmini nə bilim bu baharat qabları falan 300 TL, 350 TL arası idi. Belə hər bir şey çox gözəldir. İnsan bilmir nə, qərar verə bilmir nələri alsın. Qazan dəstlər istəyən bacılar vardı, onları da çəkdim. Belə burdan baharatlıqlardan mən də almışam. Evə getdiyimdə, bağçaya getdiyimdə inşallah çəkib paylaşacağam. Çünki Yəni indi hər birini karkola atmışam, yəni paketləmişəm ki, qırılmasın, sımmasınlar. Ona görə açmaq mümkün deyil. Burada karkolarım da gəlir, qızlar. Karkos sifarişlərim də vardı. Demək olar hər gün 2-3 karkos sifarişim gəlir. Onları da ən son çəkəcəm. Bir də belə bacımın ev turunu istəyirəm sizlər üçün çəkəm. Salonunu çəkmişəm, digər yerləri də çəkilsə, çə çeşə bilsəm paylaşacağam. Amma çəkəmsəm də təşə salonunu sizlerle paylaşacağam. İkinci vaxt dolmur, evdə olmuruq, belə gəzmək falan, sonra gəl təlim tələsi, yemək yeyə. Ona görə çəkə bilmirəm. Belə qazanları da çəkirəm, çox gözəl idilər. Qazanlarım var, onun üçün almaq istəmədim, amma gələn səfər gəldimdə inşallah Allah izin verirsə, qazan dəstləri də almağı fikirləşirəm. Belə bu ağlarda gözüm qaldı. Onları sevdim, yenə də inşallah dediyim kimi gələn səfər gəldim də alaram çünki bu səfər ehtiyacım yox idi boşuna da alıb özümə yükləmək istəmədim. Hər cürə, hər rəngdə, yəni bir də Karacanın qazan dəstləri var idi. Çox gözəl idilər insanın. Məsələn, almağa ehtiyacım yoxdu, amma yenə də gözüm qalırdı. <laughs> Almaq istəyirdim. Belə mağazayı daha detallı sizlərlə çəkib paylaşıram dediyim kimi qızlar, qiymət verə bilmirəm amma yenə də sizlərə fikir olsun. Yenə nə qədər də, dem dediyim kimi baha olsa, bizdəki qiymətlərdən ucuz gəlirlər mənim bildiyimə görə. Yəni bizdə gedib alsan daha baha olur. qızlar, 또 beyaz sütürdə çəkdim. Vloqun, yəni qavqacaqların davamıdır. Onu da bu vloqun arxasına əkləmişəm. Belə burada ən son burdan bağlamışdım digər videonu. Yenə təzədən bu vloqun arxasına belə ələdim. Sadə qap çəkmək istəmədim. İstədim ki belə bir az Edirdə olmaq əsarları, nə bilim, başqa gəyim yerlərini falan da çəkim sonra hər birini belə vlog kanalına gətirirəm. Əslində qızına 3-4 saatlıq hardasa vlog çəkmişdim, amma yəni izləməsi bilirəm o qədər yəni izlənmir. İstəmədim ki, ona görə də yəni ən qışıncı olan yerləri, nə bilə, daha çox maraqlı olan yerləri paylaşıram. Burada da otluq yemək yeri, çəbab istəmiş yeri, hər birimiz adana istəmiş yeri, bunlar isə ikramlıq olaraq gətirirlər. Cici köftəyi belə ilhamımızı yeyib sonra Allahın izni ilə alverimizə təzədən keçid atacağıq. Yenə təzədən mağazaları gəzməyi, seçməyə çalışacağam sizlərlə. bel bacılarım vlog biraz uzun olub amma yenə də istəmişəm ki gözümün gördüyü hər bir gözəlliyi sizlerle paylaşım. Siz də də görün. Ona görə nə bilim ha istədim ki balacalaşdırım. Dədim ki 2 saatlıq vlog idi. Ha istədim balacalaşdırım. Balacalaşdırdım yenə də 18 dəqiqə alır. Bilirəm 18 dəqiqə. Yəni Bizlər üçün əsasən ev xanımlar üçün, işdəyən bacılar üçün nə qədər dəyərli bir vaxtdır. Amma bura qədər izləyirsinizsə məni, hər birinizə çox minnətdaram. Çox sağ olun. O dəyərli vaxtınızı ayırıb mənim vlogumu izləyirsiniz. Mənim də əziyyətim, əməyim odur ki, sizlərlə, yəni tanış eləyim, gəzdiyim yerləri, çəkdiyim hər bir şeyi sizlərə göstərim. Burda gözəl bacılarım, çoxlu tablolar var idi. İnsanın ürəyi açılırdı. Mən bacıdə olar ikən soruşmuşdum tabloları. İndi gəldiyimdə ora sizə göstərəcəm hansıları. 50-60 manat, 70 manat arası idi. Burda da 50 manat idi, amma nə bilim, daha keyfiyyətli idi. Bir də şüşə şey olduğu üçün daha ağır idi almaq. Yəni mümkün deyildi arı-parasa götürəsən. Yəni dediyim kimi, yəni yalnız da köməkçiniz olacaq, yəni yalnız da kömək edəcək birləri olacaq ki, yoldaşınızla falan gələcəksinizsə, yəni almaq mümkün olar, amma belə bunlara bax 60 manat idi, 50 manat idi. Bizim plata çevirdiyimizdə hər biri şüşə Çox idi. Çox gözəldir. Yəni 40 manata, 30 manata hər qiymətə vardı. Böyüdükcə qiyməti də böyüyürdü. Əl işçiliyi artdıqca daha da böyüdü. Gördüyünüz kimi hər biri də şüşədir. Ona görə də yəni ağır idi, həm həm də gətirməyi oradan Bakıya, Naxçıvana, Naxçıvandan Bakıya Nə biləmiyim, sına bilərdi. Ona görə də çox belə baxmadım, amma ürəyimdə qaldı. Yəni istəyərdim salonum üçün, koridorum üçün qəşəng tablolar var idi. Hər biri göz oxşuyurdu, insanın nə biləmiyim, xoşuna gəlirdi. Yəni bir evin yaraşığı idi. Düşünürəm ki, belə salonuma vursaydım bunu çox gözəl görünərdi. Mən Bakıda da var, Instagram-da hələ soruşmuşdum. Belə mağazadan deyil, ən ucuzu harda isə 70-80 manata gəlirdi. Burada daha uyğun idi, amma dediyim kimi aparmaq problemi var, sonra orada nə bilim çəkib problemi var. Ona görə də ala bilmədim, amma virəyimdə qaldı. Nə zaman yoldaşımla gələrsəm, istəyirəm ki, belə tablolar falan da alıb aparım evimizə. Qəşəngcə belə süs əşyaları, tablolar, hər birində insanın nə bilim almaq istəyir. Burda sunumluqlardır, tam mənlik. Bilirsiniz ki, nəsə sunum etməyi yeməkləri falan. Ürəyim gedir elə sunumlardan yana. Dədim kimi biraz həm maddi cəhətdə, yəni bizim puldan ucsuz olsa da nə qədər çevirsə yenə də insanın xərci çox çıxır baş qeyərlə gəldiyimiz üçün. Bir də belə Nə bilim çox şey aldığım çündə aparmaq problemdir mənim üçün. Amma belə çəkirəm, paylaşıram ki, bacılarımız üçün də fikir olsun. Yenə də bunlar tablolar, sahadlar, mənim gözümün alamadığı yerlər idi. znolduq üçün qızlar inanırsa çox belə narahat oluram ki, bacılarım, vaxtı gedirizlər. Ərcən, amma yenə də bayaq dediyim kimi sizlər üçün istəyirəm ki, mənim gözümün gördüyü hər bir şeyi <coughs> mənim əziz izləyicilərim də görsün. Burda gəlmiş qədər olsun. Yəni əgər vaxtınız varsa, Mən sona qədər izləyərsəniz sizə çox məmnun olaram. Yəni sona qədər izləyən izləyicilərim var, bilirəm. Mənim əziz bacılarım var. Sona qədər izləyib maraqla onlara buradan çox-çox təşəkkür edirəm. Çox minnətdaram. Çox sağ olun ki, o dəyərli vaxtınızı bu dünyada ən dəyərli şey vaxtdır, bilirəm. Çünki hər dəqiqəsi Hər saniyəmiz bizim üçün çox vacibdir. Bu dəqiqəni, bu saniyəni mənim videolarım üçün ayırırsınızsa, hər birinizə çox-çox minnətdaram. Çox sağ olun, istəyirsiniz. Belə mən də istəyirəm ki, paylaşım bacılarımla. Burası alış-veriş mərkəzi idi. Burada do bəyaz düzdə də ona oraya da girmişdik. Belə uşaqlar üçün aldığım şeyləri var idi. Belə aldığım zaman çəkib paylaşa bilmirəm, qızlar, bilirsiniz yen yəni, orda baxıram daha detallı. Ona görə də hər birini evə gəldiyimi çəkəcəm, nələr almışıq. Və belə artıq evə qaydırıq, idrə dönürük. Burda da sizi nə sağolaşıram. Çox sağ olun. Hər birinizə minnətdaram izlədiyiniz üçün. Yeni vloqlarda görüşmə ümidiylə Allah hamanıda qalın. Videolarımı bəyənirsinizsə abunə olmağı unutmayın.